həmsə arzu eləmişəm ki, Neftçidə oynayım. Yəni o formaya geyinim, ona layiq olum. Şuralar elə bir şey arzuma çatdım. Təbii ki, istəyərəm yəni burada kariyerimin sonunu burada bitirim. Yəni əgər təklif edərlərsə, yəni sevə-sevə mən heç vaxt yəni maddi şey problem yaratmamışam. Daha nə bilim az çoxdur, yəni heç vaxt pulu fikirləşməmişəm. Çünki daha yaxşı təkliflərim olub. Heç vaxt düşünməmişəm ki, gözləyim mən falan. Yəni birbaşa əlaqəni kəsmişəm ki, istəmirəm. Təbii ki, əgər təklif eləsələr, yəni heç düşünmədən razı olacağam.